أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر النفاثات في العقاد ومن شر حاسد إذا حسد صدق الله العلي العظيم. Hoş gördük değerli müminə bacılarım ve mümin kardeşlerim. Bugün cümədir, cüməmiz mübarek olsun inşallah. Cümədə cəm olduğumuz kimi Allah Teala bizləri öz evində cəm eləsin. Her zaman olduğu kimi ilk önce özümü ve sonra sizleri ilahi təqvaya riayət eləməyə dəvət eləyirəm. Allahın əmrində möhkəm olaq, Allahın halalın halal, haramın özümüz üçün və gələcək nəslimiz üçün əbədi haram bilək. Bir neçə cümə olaraq bugün daxil biz mənəvi xəstəliklərdən danışırıq. Hansı şeylər və hansı amillər insanı ucalığa aparar, hansı amillər insanı rəzil eləyər, həm dünyada, həm axirətdə. Və keçən cümlədə söz vermişdim ki, elə bir surə haqqında sizə danışacağım ki, o surə bizim mənəvi xəstəliklərimizin deməzdim 100%-ni, bəlkə deyərdim 80%-dən yuxarı mənəvi xəstəliklərimizə müalicə edəcək. Bütün həyatımızın gerçəkliyi, həqiqətləri bundan ibarətdir ki, ağlımız kəsəndən bu günə qədər və ömrümüzün sonuna qədər hər kəs bilir ki, Allaha qovuşacaq. Bu bir həqiqətdir, bu bir gerçəkdir və danılmaz faktdır. Amma Allahın huzuruna necə gedəcək və necə özün təqdim edəcək, bu yaşayış dönəmini necə keçirdəcək? Və bunun üçün də bizə ən ümdə başlıca vəzifə budur ki, insan birinci həqiqəti tapmalıdır. Həqiqətlərin də açarı bir neçə şeydədir. Onlardan da biri Qurtuluş Yolu Fələq surəsinin gün ərzində ən azı 10 dəfə oxunması. Düzdür, bu surələri bilirəm, öz daxilinizdə belə bir his keçirdəcəksiniz ki, bəli, bu surəni biz zaten oxuyuruq. Amma bəzi insanlar da düşünür ki, bu surələri oxuyuruq, bu surə bizə nə verir? Amma nə verdiyini siz anlasanız və biz anlasaq, o surələr, oxuduğumuz surələr bizi hansı pisliklərdən, bəlalardan, çirkinliklərdən, xəstəliklərdən, dərd və ələmlə qurtarırsa, gün ərzində onu 10 yox, 100 dəfə oxuyarıq. Amma o qurtuluşdan bizim xəbərimiz yoxdur. Zaten bizim dilimiz onu ifadə edir, o surəni oxuyur, amma ruhən bəlkə o ruhumuz o surəyə hazır deyil. Bəlkə onun mənasını anlamırıq, bəlkə də mən belə düşünürəm. Anlamırıq ki, o surənin gücünü, o ayənin gücünü hiss eləyək. Amma mən bugün çalışacağım ki, anladım. O gücü anladım. Elə bir surədir ki, surənin adı Fələqdir. Fələqin çox mənaları var, amma ümumi halda bizim bir pənah yerimiz, pənah aparmaq yerimiz bu surənin tərkib hissəsidir. Və ola bilər düşünəsiniz ki, məyər bu surəni deməklə biz pənah aparırıq və işimiz bu ilə bitdi, xeyr.
O pənah aparmaların yollarının biri də, açarlarının biri də məhz Fələq surəsini oxumaqdır, qurtuluş yoludur. Bismillahirrahmanirrahim. Bağışlayan, rəhm edən, mərhəmətli Allahın adıyla. Hədislərdə qeyd olunur ki, hər işinizi Bismillahla başlayın. Evdən çıxdınız, çörək yediniz, yatdıq, durduğunuz zaman, ailə qurduğunuz zaman, övladlar üçün xeyir iş gördüyünüz zaman Bismillahirrahmanirrahim. Allah sənin adınla başladım. Səhər yerindən durdum, Bismillah. Artıq ilahi sənin adınla mən hərəkət edirəm. Bismillahla başlanan addım, Bismillahla açılan sabahlar xeyirli olacaq. Heç şübhəsiz. Qul ə'udhu bi rabbil fələq. Allah Rəsuluna buyurur, de, əmr formasıdır. Pənah aparıram sübhün Rəbbinə. Keşke bizim vaxtlarımız çox olaydı. Mən bu ayəni hələ saxlayaydım, heç digər ayəyə keçməydim. Mən vaxt məhduddur. Ne üçün Allah bu Fələq surəsində deyir ki, pənah aparıram sübhin Rəbbinə? Ne üçün? Bu sübhdə nə var ki belə? O sübhün Rəbbinə pənah aparırsan. Niyə günortanın Rəbbinə yox? Niyə şam, məğrib və işanın Rəbbinə yox? Məhz sübhdə böyük hikmətlər var. Min şərri ma xələq. Yaratdıqlarının şərrindən pənah aparıram. Yaratdıqlarının şərrindən. Yaratdıqları insanlardır, cinlərdir, heyvanlardır. Onların şərrindən mən Allahıma pənah aparıram. Bəzən hədislərdə qeyd olunur ki, insanlar çox yırtıcılardan da qəddardır. Elə heyvan var ki, ac olar, gedər meşədə, səhrada bir zəif heyvanı öldürər, ətin yiyər. İkincisini doyandan sonra yeməz və öldürməz. Yırtıcı insan o heyvanlardan da pisdir ki, birini öldürər, ürəyi soymaz, ikisini öldürər, ürəyi soymaz, övladını öldürər, günahsız, məsum uşaqları öldürər, soymaz. Nə qədər insan qəddardır, insan nə qədər yırtıcıdır. Ona görə insanların, cinlərin və vəhşi heyvanların şərrindən Allaha pənah aparıram. Və min şərri qasiqin iza vəqəb. Zülmətə bürünməkdə olan gecənin şərrindən Allaha sığınıram. Gecədə də bir vahimə var. İnsan səhər çağı müəyyən məsafələri görür, ayağının altını görür. Bəzən insan gecə bəmbəyaz, bəzən gecələr var 14 gecəlik ay. O qədər gözəl 14 gecəlik aydır ki, insan hətta 100 metri belə görə bilir. Amma gecənin zülümatlığı, qaranlığı ki, insan ayağının altını belə görə bilmir. Bilmir ki, atdığı addımlar hara gedir və necə o qiymətlənəcək. Atdığımız addımların sonu nə ilə bitəcək? Və min şərrin nəffâthâti fil uqad. Düyünlərə üfürən qadınların şərrindən Allaha sığınıram. Düyünləri üfürən, cadu edib iplərə düyün vuran qadınların şərrindən Allaha sığınıram. Qadınlar inciməsin bizdən, xanımlar inciməsin bizdən. Və min şərri hasidin iza həsəd. Və bir də paxıllığı tutan zaman, paxıllığın şərrindən, paxıllıq edən insanların şərrindən Allaha sığınıram. Bu surənin hər bir ayəsi bəlkə də bir əsərdir. Nəticə çıxarmaq lazımdır. Deməli, sübhin Rəbbinə sığınıram. Yaratdıqlarının, insanların, cinlərin, vəhşi heyvanların şərrindən sığınıram. Zülmətə bürünməkdə olan gecənin şərrindən sığınıram. Düyünləri üfürən qadınların şərrindən sığınıram. Və bir də paxıllığı tutan zaman paxıllıq edən insanların şərrindən Rəbbimə sığınıram. Bu surəni oxuyun. Bu surəni dilinizin əzbər edin.
cadudan, sehirdən, məkirli insanlardan uzaq olmaq istəyirsinizsə, mütləq bu surəni oxuyun. Bu surə sizin dilinizin əzbəri olsun. Quran-ı Kərim şeytanın Adəm oğluna, insan oğluna açıq-aşkar bir düşmən olduğunu bəyan eləyir. İnsana daim pislik və çirkinli işləri təlqin etdiyi amillərdən də biri şeytanın vəsvəsəsidir. Allahın Rəsulü belə bir hədislərin birində buyurur, qan bədəndə necə gəzirsə, necə bizim bədənimizin bütün daxilində qan gəzirsə, şeytan da insanın içində o cür cövlan eləyir, o cür təşviş eləyir, o cür vahimə yaradır, o cür vəsvəsə yaradır, o cür dolaşır. Ona görə çətinliyə düşdüyünüz zaman, əsəbləndiyiniz zaman və bizim dədə-babalarımız, şəxsən mən bunu görmüşəm, əsəblənəndə qarşı tərəfə artıq söz demirdi. Deyirdi, Əuzu billahi minəşşeytanirrəcim. Yəqin ki, burada yaşlı nəslin nümayəndələri var. Əuzu billahi minəşşeytanirrəcim. Qovulmuş şeytanın şərrindən Allaha sığınıram. Artıq o söz deyə bilmirdi. Artıq bunu deyəndən sonra şeytan çəkilirdi. İndi bilirsiniz, söyüşlərin niyə, belə deyək, ucundan tut, axırına çıx, söyüşlər bizim üçün adi olub, bir söyüşə görə insanın başına nələr gətirərdilər. İndi bir nəfərin bütünlükdə nəslini söyürsən, baxır adamın üzünə. Sanki elə bil buna təsir eləmir. Kimsə bir qonşunu söyürlər. Və qonşunu söyəndə sanki elə bilir bir yad bir düşmənlə danışılır. Bilirsiniz niyə? Çünki şeytanın hiləsi, şeytanın təsiri o zaman şeytana təsir eləyə bilir ki, Allahın adı o zikr olunsun. Bismillah olan yerdə şeytan ola bilməz. Əuzubillahimineşşeytanirracim deyilən yerdə orada heç bir hilədən danışıla bilməz. Orada bəla, çətinlik, narahatçılıq, gərginlik, arada qan olmuş olsa belə o qan xeyirlə bitəcək. Niyə? Çünki sən orada Allahın özünə, Allahın varlığına, Allahın ilahiyyətinə söykənirsən ki, Allah məni şeytanın şərrindən qorur. Çünki mənim qarşımda duran özü də şeytandır. Mən ona bir dənə söyüş, ikrah, narahat edici bir məsələ desəm, hiddətlənsəm, o mənə adekvat cavab verəcək. Bunun üçün nə etmək lazımdır? Bir an dayanın, səbr eləyin. Əuzubillah minəşşeytanirracim deyin. Namaz qılanla şeytan çox rabitədədir. Mən şamil etmirəm və bu cür anlamayaq ki, yəni namaz qılmıram şeytanam, yox, əstəğfirullah. Bu anlamda dərk etməyək. Yəni namaz qılmıram şeytan artıq dedi, bu mənim dostumdur, oruç tutmuram, dostumdur, yaxşılıq etmir, dostumdur. Ondan sonra bunun əlindən bir xeyirxahlıq gəlmir, dostumdur. Bu anlamda biraz geniş mənada götürsək. Amma bəzi namaz qılanlar da var ki, şeytan da o ilə dostluq eləyir. Namaz qılır, amma şeytanın dostudur. İbadətdədir, şeytan onun dostudur. Namaz qılan insan təzyiqlərə, şeytanın təzyiqlərinə məruz qalır. Məsələn, elə aramızda götürək, nə qədər namaz qılan var ki, istisna, bəzi adamları çıxıram, nə qədər namaz qılan var ki, gün ərzində söyüş söyür. Namaz hara? İyyəkə nə'budu və iyyəkə nəstə'in demək hara, söyüş söymək hara. Özümüzdən bir ibrət alaq, nəticə götürək. Nə qədər namaz qılanlar var ki, gün ərzində rüşvət alır, rüşvət verir, rüşvət yeyir. Nə qədər namaz qılan var ki, öz saadətindən ötəri başqasını bədbəxt eləyir. Nə qədər namaz qılan var ki, şərab məclisində oturur. Nə qədər namaz qılanlar var ki, yalan danışır. Gözü onun bunun malındadır. Düşüncələri, xəyalları şeytanpərəstlikdir. Bir mömin namaz qılırsa, bu şeylərdən çəkinməlidir. Şeytan istəhvazə aleyhimuş şeytan. Şeytan hakim kəsilir insanların ruhuna. Vəsvəsə eləyir.
Məsələn, bizim içərimizdə bir namaz qılan var idi. Mən 2-3-5 cümədə artıq onu görmürəm. Soruşdum ondan, niyə gəlmirsən? Cavab vermədi və mən deyəndə ki, niyə gəlmirsən? Dedi, məsciddə mənim yerimi qəsb eləyiblər. Çox maraqlı bir tendensiyadır. Məsciddə bunun yerini qəsb ediblər. Güya hər namaz qılanın burada yeri var imiş. Nə fərqi var? Bugün mən burada xitab kürsüsündəyəm, sabahlar başqası olacaq. İndi mən deyim, məscidə gəlmirəm. Bu yanaşma doğru yanaşma deyil. Şeytan bu cür vəsvəsə eləyir, hara gedirsən məscidə, niyə namaz qılmağa, cəmaat namazı ilə? Şeytan bilirsə onun qəlbinə necə sirayət edir, deyir ki, getmə, niyə? Deyir ki, gedəcəksən, görəcəksən, cəmaat namaz qılır, sən də baxacaqsan, sənə də baxacaqlar. Səni məsciddən uzaqlaşdırmaqdan ötəri nə edir? Fürsət axtarır. Deyir, riyakarlıq yaranacaq səndə. Evində qıl, gizlin qıl. Allah üçün qılmırsan, gizlin qıl. Məsciddə sənin nə işin var? Şeytan istəyir ki, onun məscidə gəlməsinə mane olsun. Çünki məscidə gəlməsə, insanlarla ünsiyyət qırılacaq. Ünsiyyət itəcək. Cümləyə gəlməsə, insanlarla rabitə qırılacaq. O bizim birliyimizi, vəhdətimizi pozmaq istəyir. Adam var, deyir ki, mən məscidə gəldim, mümkün deyil, mən gəlib maşını bir yerdə saxlayayım. Məsəl üçün qeyd eləyirəm. Adam var, gəlir, deyir ki, gəldim, gördüm, yox, mənim böhrümdə qıldığım namaz, mənim, məsələn, pis adamdır o filan. Nə dəxli var? Bunun məsələyə nə aidiyyəti var? Sonra da deyir, Allah şeytana lənət eləsin. Məni şeytan qoymadı, Allah şeytana lənət eləsin. Şeytan. Qiyamət günündə, bunu tam əminliklə sizə deyirəm, qiyamət olacaq, etiqadımız var. Qiyamət olanda, Allah ki, bizim əməllərimizi sinəmizə yazacaq, insan özü-özünə şahid olacaq. Ehtiyac yoxdur, mənə kimsə şahid olsun. Əməllər hamısı sinədədir. Hər kəs bir-birinin əməllərini görəcək, xəcalət çəkəcək. Bir nəfər gəlib ortada dayanacaq. Salamun əleykum, ələykəssalam. Qardaş, məni tanıyırsan, o dünyada yaşadığım bir 40 il, 50 il maddi dünyada məni görmüşdün, yox, görməmişdim. Dedi, bəs ömür boyu mənə lənət oxumusan. Niyə mənə lənət oxudun? Deyəcək ki, nə lənət, siz nə danışırsınız? Mən sizi tanımıram, tanımadığım adıma lənət oxu. Deyəcək, mən şeytanam, mənim adım şeytandır. İndi deyəcək, Allah sənə lənət etsin. Bəli, bu həqiqətdir. Biz o qədər yalan danışırıq, oyunbazlıqla məşğul oluruq. Bayaqlar bir ümrədə bizim bir mömin qardaşımız var, mənə səs atıb. Görürəm, yaxşı dualar eləyir. Dedim ki, sənin duaların mənə təsir elədi, hətta kövrəltdi. Mənə yazdı ki, düz Kəbənin yanında yazdı ki, dedi, hacı, biz və bizim dədə-babalarımız nə aparıb bu dünyaya? Bax, sizə sual verirəm. Kimin babası, dədəsi qızıl gümüş apardı? Evi sarıdı, belinə apardı. Maşını sarıdı, belinə apardı. Nə aparıb özü ilə? Apardığı biraz əməldir ki, Allah onu necə qəbul eləyəcək? O hələ sual altındadır. Hey, bu dünyada biz yapışmışıq bu dünyanın, mənim olsun, mənim olsun, mənim olsun, yaxşı sənin oldu. Sən kimin olacaqsan? Yaxşı, oldu. Bütün dünya sənin oldu. Bəs sən kimin olacaqsan? İnna lillah və inna ileyhi raciun. Biz Allah üçün yaranmışıq və Allaha tərəf qaydacaq. İnsanlar acdılar. Qida baxımından deyil, mənəvi baxımından insanlar acdı. İnsanların maddiyatı bəzən çoxaldığı zaman insanların mənəviyyatı daralır. Görürsən, biraz varı dövləti, pulu var, salam verəndə deyir, yox. Hey dünya işləridir. Mən bunu bilirsin niyə deyirəm? Mənəviyyatımızı dirildək. Mənəviyyatımızı güclü eləyək. Haradakı yalan, böhtan, günah, şər var, şeytan oradadır. Dilimizin hakim olaq. Gözümüzün hakim olaq. Əlimizin hakim olaq. Bütün iradi varlıqlar, bütün nəyimiz varsa o gücü biz Allah'tan alaq. Yəni bizi şeytan niyə azdırmalıdır? O zaman şeytan bizi azdıra bilər ki, bütün çirkinlikləri biz içimizdə yaşadırıq. Bütün çirkinliklər bizim daxilimizdədir. Bəli. Mən
qısa olaraq fikrimi tamamlamaq istəyirəm. Belə bir sual qoyuram özümə. Belə bir sual verirəm. Şeytanın məqsədi görəsən nədir? Nədir görəsən şeytanın məqsədi? İndi mən sizə deyim şeytanın məqsədi nədir? Şeytanın məqsədi insanları aldatmaq və Allahın yolundan uzaqlaşdırıb cəhənnəmə aparmaq. Şeytanın ömrü nə qədərdir? Şeytanın ömrü qiyamət gününə kimidir. Bunu Allah Quranda vədə verir. Dedi, ilahi, mənə o qədər möhlət ver ki, möminlərin çoxunu azdırım. Onları cənnətə yox, cəhənnəmə aparım. Qıldığı namazlar olarsın, oda çevrilsin, əzaba çevrilsin, dərdə çevrilsin, bəlaya çevrilsin. Bəs sual verirəm sizə, şeytanın keçmiş məkanı haradaydı? Şeytanın keçmiş məkanı Allahın yanındaydı. Namaz qılırdı, ibadət edirdi. Bir təkəbbürlüyə görə cəhənnəmə düşdü. Bəs şeytanın da hazırki məkanı haradadır? Hazırki məkanı kafirlərin və münafiqlərin qəlbindədir, içindədir. Bəs axirətdəki məkanı haradadır? Axirətdəki məkanı cəhənnəm, od. Amma şeytanın dostları kimlərdir? Şeytanın dostları xəbis insanlardır. Və düşüncələrində yanlışlıq, düşüncələrində, təfəkküründə ancaq onu bunu aldatmaq bu şeytanın dostlarıdır. Şeytanın silahları məhz bizim silahımız, daha doğrusu şeytana qalib olmaq üçün biz tamahımızı, nəfsimizi, istəklərimizi kəsməli, müvəqqəti olaraq kəsməli. O zaman şeytan bizdən qaçacaq. Amma harada tamah varsa, harada vəsvəsə varsa, harada yalan varsa, şeytan oradadır. Və ən nəhayət bir gün Həzrəti Yəhya Peyğəmbər, Allahın salamı olsun ona, gördü ki, şeytan əlində bir yığın zəncir tutub. Bir yığın zəncir tutub, Peyğəmbər soruşur. Soruşur ki, ey şeytan, ey iblis, o əlində tutduqların nədir? Şeytan cavab verdi ki, Adəm oğullarının dünyaya nə qədər bağlı olduqları zaman, mal dövlət olduğu zaman, övlad, şan, şöhrət, vəzifə olduğu zaman bu zəncirləri onların başına doluyuram. Eləyirəm özümə dost. Sonra Həzrəti Yəhya Peyğəmbər buyurur ki, o zəncirlərin içində, o zəncirlərin bir qismi mənə aid deyə yox, mənə aidiyyəti var ya yox. Şeytan dedi, bəli. Yəhya Peyğəmbər buyurur, bəli, sənə də var. Nədir? Dedi, hər dəfə yeyib doyandan sonra bədənin ağırlaşır. İbadət və Allahın zikrinə rəğbətin azalır. Həzrəti Yəhya ağlamağa başlayır. Və and içir ki, and olsun Allaha, heç vaxt bundan sonra doyunca mən nemətlər yeməyəcəyəm. Heç vaxt mən doyunca o nemətləri yeməyəcəyəm. Həmişə süfrəmdə yarı ac duracam. Bu qədər şeytanın hilələri və vəsvəsələri var. Allaha sığınmaq, Allaha təvəkkül etmək, Allaha sapınmaq, Allaha bütün hallarda yaxın olmaq üçün biz dilimizin əzbəri zikirlər olmalıdır. Zikirlər olmalıdır, ibadətlər olmalıdır. O zaman biz Allahın huzuruna, Allahın mərhəmətinə, Allahın nemətinə yaxınlaşacaq. Yəni, bugün artıq bildik. Bildik ki, bugün şərlərdən, fitnələrdən, çətinliklərdən qorunmaq üçün bir surə var, Fələq surəsi. O surəni oxuyaq, inşallah gələn cümədə davamı olsun Allahın izni ilə. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd, Allahu səməd, ləm yəlid və ləm yulad və ləm yekun ləhu kufuvan əhəd.